Azərbaycanda Hacı Məhmədovun və digər qruplardan bunların hamısı Daxili İşlər Nazirliyindən çıxıb və Daxili İşlər Nazirliyi bu gün vətəndaşa işgəncənin bünövrəsi, yəni binası Daxili İşlər Nazirliyidir və bunun da başında Ramil Üsubov yanıb və ikinci salam dəyərli həmvətənlər. Mədəd Quliyev. Avropada yaşayan vacirlər Almaniyanın Düsseldorf şəhərində toplaşırlar Amnesty International Beynəlxalq İnsan Hakları Təşkilatının qarşısında və etiraz aksiyasındadır. Azərbaycanda insan haqlarının pozulduğunu, siyasi məhbusların olduğunu dilə gətirirlər Amnesty International Beynəlxalq Təşkilatı binası qarşısında. Niyə? Çünki bu təşkilat öz dünyada olan insan haqlarının pozuntularını hər zaman diqqətdə saxlayacaq. İndi siyasi mühacirlər bu diqqəti Amnesty International təşkilatından tələb edirlər. Dəyərli həmvətənlər. Ramil Üsubov, Mədəd Quliyev, görək kimlər danışır. Fuad Ələsgərov. Bu üç nəfər Azərbaycanda işgəncənin simvollarıdır, işgəncənin açarıdır. Əslində biz beynəlxalq qurumlarla, təkcə İlham Əliyevə yox, əgər İlham Əliyevə bu beynəlxalq qurumlar sanksiya və digər tədbirlər görə bilmirsə, ən azından bu barikalara, bu bağlılıklərlə, Daxili İşlər Nazirliyinə, birbaşa nazirliyə, Milli Təhlükəsizlik Nazirliyinə, Bakı Şəhər Baş Polis İdarəsinə və digər idarələrə sanksiyalar qoyulmalıdır. Bu insanların Avropaya və Azərbaycandan çıxışı məhdudlaşdırılmalıdır və bu insanlar anlamalıdır ki, bunlar vəhşidirlər, bunlar canlıdırlar. Dünyanın heç bir yerində Ramil Üsubov kimi canlını, vəhşini qəbul eləməlidir. Yəni, heç bir yerində bu adamı buraxmaq. Dünyanın heç bir yerində Daxili İşlər Naziri Ramil Üsubov kimi cinayətkarı buraxmaq. İlham Əliyev, PAPA komandirin şəhid olunmasına görə Zakir Əfənova şöhrət ordeni verdi. Şöhrət ordeni onun müdafiə naziri olmağı üçün deyil. O adama 2003-cü ildə daxili qoşulların komandanı olaraq Azərbaycan xalqına azadlıq meydanında qan atıldığı üçün ona şöhrət ordeni verdi. Şöhrət ordeni İlham Əli bir salafana çevirib, kimə gəlir, kim ona xidmət edir, ona verir. Mənim sözüm çoxdur ki, İlham Əliyev ona orca verir. İlham Əliyevə qarşı kimisə sünnət toyuna görə. Nazirlərə də, xüsusən də bu işgəncələrin başında duran adamlara, Üsubov, Mehdiyev, Ramiz Mehdiyev, yani beğenim paylaşmış. İki bu adamlar, bu adamların ailelerle kavga ettiler. Uşaklar da, evlatlar da, bugün Bakı'da insanları öldürürler. Ve onları hiç bir tutur, hiç bir hepsi biz hamımız tələb eləməliyiz, Zakir Qaralov. Amma işgəncənin başında Hüsnü ilə də. İşgəncənin başında kim durur? Üsubov. Fuad Ələsgərov. Fuad Ələsgərov. Tanrısız Fuad Ələsgərov. Bu adam həbsxanalarını da bu dəqiqə bu adam nəzarət edir. Bugün bizim mübariz dostlarımız Babay Həsən Lüda, digərləri də bugün həbsxanalarda iyrənc işgəncələrə məruz qalırsa, bunun sifarişini sözsüz ki, prezidentə bağlayır. Amma icraçı Fikrət Məmmədov, Ədliyyə Nazirliyinin sifarişini burada işgəncələr verir. Qardaş başına torba keçirir, niyə? Nə işarə edirsiniz ya? Əfqan muxtarı Gürcüstanda başına torba keçirilərə Azərbaycana aparalım. Demək dostlar, mən bizim, sizin bu bizim bu hə, dəyərli həmvətənlər, yəni bəyənin, paylaşın, indi başlamışıq. Siyasi mühacirlər etiraz aksiyası keçirir, diktator Əliyevin devrilməsini istəyirlər. Bu münasibətdə də beynəlxalq təşkilatlar daha aktiv olmalıdırlar və bu aktivliyi də yaratmaq üçün mühacirlər ən böyük insan haqları beynəlxalq təşkilatı olan Amnesty International binası qarşısında toplaşıblar. Burada onlarla siyasi mühacirlər, öz ölkəsindən didərgin düşmüş, qaçmış, dərdlərə məruz qalmış insanlar gəliblər Avropanın qaçqın düşərgələrinə pənah gətiriblər. İndi amma birərləri yenə Azərbaycandandır. Öz
aksiyanın təşkilatçısı mən deyiləm, sadəcə bir vətəndaş kimi, azərbaycanlı kimi haqsızlara susmadığım üçün və soydaşlarımızı bir ayada görüb gəlmişəm təşkilatçı. Gək, nə problem? Baxın, hamı istəyir ki, Azərbaycanda ciddi problem var və bu gün Ukrayna bir qardaş torbanı keçirib başına. Niyə keçirmisən qardaş? Nə etiraz edirsən? Nəyin işarəsidir bu? Simvolik olaraq Əfqan Muxtarının Azərbaycana başına qarabaq torba keçirib gəlməsi və Əfqan Muxtarlıya azadlıq və bunun sayəsində bütün siyasi məhbuslara azadlıq tələb edir. Eşq olsun. Kuray Haid Türk Ali Babazadə. Kuray Haid Türk Abbas Seyir. Dəyərli bəy, niyə gəlmişsiniz bura? Bizim bura yığışmağımızın səbəbi təbii ki, olaraq Azərbaycanda olan siyasi repressiyalar, hüququn pozulmasıdır, insan azadlıqlarının əlindən alınmasıdır, siyasi məhbusların olmasıdır. Biz Azərbaycanda olan hakimiyyətin, ailə hakimiyyətinin getməsini istəyirik. Azərbaycanda demokratik cəmiyyətin qurulmasını, milli dəyərlərimizin qorunmasını, siyasi məhbusların azad olunmasını istəyirik. Dünyada inkişaf edən demokratiyanın Azərbaycanda da qurulmasını istəyirik. Biz rüşvətsiz səhiyyə, biz rüşvətsiz təhsil istəyirik. Biz şagirdlərin ölüm hallarının baş verməsini istəmirik. İntihar hallarının qarşısını almasını istəyirik. Əhalinin sosial rifahının yaxşılaşdırılmasını istəyirik. Və bu səbəbdən də biz bu günləri bura yığışmışıq və Azərbaycan hakimiyyətinə qarşı öz etirazımızı bildiririk. Əlində tutduğun kimi şəkildir bəy. Bu Nahid Qəhrəmanovun, inanclı məhbuslardan Nahid Qəhrəmanovun şəkilidir. O da hakimiyyətin şərləməsi nəticəsində qondarma ittihamlarla şərlənib siyasi məhbus kimi tanınan şəxslərdən biridir. Təşəkkür edirəm. Sağ ol. Bəy, əlində tutduğun kimi şəkildir və nəyə etiraz edirsən, bura nəyə gəlmirsən? Seymur Həzinindir, jurnalist. Seymur Həzin. Etirazımızın səbəbi Azərbaycanda siyasi məhbuslara verilən işgəncələrə son. Azərbaycandakı siyasi məhbuslara azadlıq tələbi. Bugünkü rejimə qarşı öz etirazımızı bildirməyə gəlmişik. Hər bir sahədə rüşvətxorluq, özbaşınalıq, son zamanlar Babək Həsənliyə verilən işgəncə, Talib Ağırzadəyə verilən işgəncə. Yəni işgəncələr artıq bitmir. Rejim get-gedə daha da şiddətli şəkildə özünü göstərməkdədir. Bugün bura yığışmağımızın məqsədi bugünkü hakimiyyətin bir dəfəlik bu yeni islahatlar aparması, bu işgəncələrə son qoyulması. Bu öz başlanıqların hamısına son qoyulması üçün burada bu günləri toplaşmışıq. Təşəkkür. People are being tortured at every moment.
Polis hazır vəziyyətdədir. İndi aksiya iştirakçılarını tutatıb eləyəcək. Oradadır polis. Burada polislər var. Gözləyir aksiya qutarıb-qutarmaz həbs eləyəcəklər. Təbii ki, zarafatdır bu. Burada polislər aksiya iştirakçılarının təhlükəsizliyini qorumaq üçün gəlirlər. Daha kim danışdıra? The lawyer is subject to physical abuse. Salam bəylər. Biz bu siyasi durumla bağlı, yəni ki, burada siyasi mühacirlər yanmaz. Və təbii ki, biz Avropaya, belə deyək, işçi mühacir olaraq yox, siyasi mühacir olaraq gəldiyimiz yerlər. Burada haqlarını tələb edirik. Azərbaycandakı siyasi məhbusların haqqını tələb edirik. Onlar azadlıq istəyirik. Azərbaycanda aksiyalara, mitinglərə icazə verilməsini tələb edirik ki, aksiyalara, mitinglərə icazə verilsin. Azərbaycanda jurnalistlərə qoyulan stoklar götürülsün, sərbəst toplaşmaq azadlığı təmin olunsun. Ümumiyyətlə, dövlətimizin normal bir, demokratik bir məcraliyə gəlməsinə nəhayət ki, biz tələb edirik və bu bizim haqqımızdır, bizim məqsədimiz bu. Niyə məhz Amnesty International təşkilatının yerli bürosunun qarşısında toplaşıq? Bilirsiniz, bu tendensiyanı dəyişmək lazımdır. Bayaq Fikrət bəy bu məsələyə toxundu çıxışında. Ümumiyyətlə, bu tədbirləri keçirmək üçün belə bir təşkilatların, binaların qarşısında keçirmək lazımdır. Yəni, hansısa bir turistik məkanda yox. Və mən düşünürəm ki, belə bir binaların qarşısına keçirmək lazımdır ki, onun effekti olsun. Və Çölündə çıxan qabağında keçirməyin nə mənası var? Yapon turistinin niyə qorxudasan ki, və ondan əlavə düşünürəm ki, Avropada olan bu mitinglərdə nəsə bir dəyişiklik olmalıdır. Dəyişiklik nədir? Yəni ki, biz çalışmalıyıq ki, bura bizim tədbirlərə xanımlar da gəlsin, uşaqlar da gəlsin, ailələr də qoşulsun. Və onu eləmək üçün biz görək maksimum dərəcədə birinci növbədə biz özümüzə hörmət eləməliyik. Yəni təhqirləri, pis sözləri, təhqir sözləri buraxmamalıyıq. Və insanları bu aksiyalara cəlb eləmək üçün əlimizdən gələni eləməliyik ki, bu hər kəs bu aksiyalara qoşulsun. Məqsədimiz budur. Buyurun mən. Bugünkü tədbirin adından da məlumdur ki, Azərbaycandakı siyasi məhbuslara qarşı təmin olunmuş bir aksiyadır. Biz də Avropada, Almaniyada yaşayan siyasilər olaraq, siyasi mühacirlər olaraq Azərbaycanda həbs həyatı yaşayan dostlarımıza, qardaşlarımıza öz dəstəyimizi bildirməkdir. Bilirsiniz ki, Avropada, ümumiyyətlə Almaniyada çox milli azərbaycanlılar yaşayır. Demək olar ki, Almaniyanın bütün şəhərlərində çox sayda azərbaycanlılar siyasi oturum almaqdan ötürü siyasi mühacir həyatı yaşayırlar. Amma çox təəssüflər olsun ki, bugünkü aksiyada 50-yə yaxın civarda bir insan burada siyasilər iştirak edə bilər. İstəyərdik ki, növbəti aksiyalarda özün Avropada siyasi təşkilatlar elan eləmiş təşkilatlar da aktiv iştirak eləsinlər. Yəni bizim bu tədbiri təşkil etməkdə, bu aksiyanı keçirməkdə heç də kiməsə oturma almaq, kiməsə nəsə hansısa bir siyasi sənəd verib, şəkil çəkdirib siyasi sənəd almaq üçün deyil. Aksiyada iştirak edənlərə oturum verirlər iştirak etdiyinə görə. Ümumiyyətlə Almaniya, mənim eşitdiyim son vaxtlar bəzi aldığım məlumatlara görə, ümumiyyətlə Almaniyada bu saxta sənədlə bağlı məsələlərə Alman dövləti çox ciddi baxır. Eyni zamanda həqiqi siyasi yolla gələnlərin işlərini də bunlar demək olar ki, bunlar yəni burada əlində şəkil tutub çəkdirən və aparıb bir birləşdirən əsli qabanı qoyanda oturum verirlər. Burada xeyr, elə çünki Alman dövlətini anladmaq mümkün deyil. Bildiyiniz kimi elm texnika sahəsində Almaniya dünyada ən inkişaf eləmiş ölkələrdən biridir. Eyni zamanda bu şeylər mümkün deyil. Amma biz Azərbaycanlılar olaraq demək istəyirsiniz ki, burada iştirak edənlərin əksəriyyəti demək olar ki, səmimi niyyətlə gəlib iştirak edirlər və vətəndə buradakı iştirak edənlərin hamısı səmimi niyyətlə iştirak edib, heç bir təhqirə, yol boyu səsləndirilən o siyasi məhbusları azadlıq şüarı səsləndirib gəlib iştirak ediblər. Burada demək olar ki, iştirak edənlər hamısı böyük əksəriyyəti əsl siyasi mühacirlər. Təşəkkür edirəm. Siz nə edə bilərsiniz? Niyə gəlmişsiniz bura? Mən etiraz. Avropada fikirləşirəm ki, Avropada, yəni daha doğrusu təsir edici qurumlar olanda,
onların qarşılarında aksiya keçirəndə da kütləvi olsun deyə mən də özümdə bir borc bilirəm qoşulmağı. Azərbaycandakı siyasi məhbuslara azadlıq və yaxud da işgəncələrə son verməyi. Bu, Avropa Parlamentin Berlində də keçirəndə qoşuluram. Da sıravi, yəni hər hansı bir bayaq uşaqlar bu aksiyaların bir faydası olur, olar? Kütləvi olsa olar, əlbəttə ki olar. Necə faydası ola bilər yəni? Bizim təsir imkanımız olmalıdır. Yəni mən fikirləşirəm ki, biz daha çox olmalıyıq ki, Avropalılar da bizi görə bilsin. Bu gücü görə bilsin ki, insanlar çoxdur. Etirazı yoxsa 30-50 ilə çox təəssüf olsun, təsir imkanı o qədər də geniş deyil. Biz bunu 500-600-ə ən azından qaldıra bilsək qurumların qabanında, əlbəttə ki, bundan Avropa deputatlar da məsələ qaldıra bilərlər, Avropa Parlamentində, Avropa Şurasında qaldıra bilərlər və bu bizim xeyrimizə ola bilər. Biz bir çox beynəlxalq qurumlarında təkcə Əliyev yox, bayaq çıxışımda da dedim ki, güc strukturlarının rəhbərlərinə də sanksiya qoyulmasını tələb eləməliyik. Daxili İşlər Naziri Ramin Üsubov başda olmaqla, Ramiz Mehdiyev, sonra Fuad Ələsgərov, sonra Mədəd Quliyev, Ədliyyə Naziri Fikrət Məmmədov, bunların hamısına sanksiya biz tələb eləməliyik və daha çox olmalıyıq. 30-50 ilə yox, bura 500 min olmalıdır. Təşəkkürlər. Buyurun. Bugün burada toplamamızın səbəbi yəni bu Azərbaycanda olan haqsızlıqlara, siyasi məhbuslarımıza işgəncələr verilir. Öncədən təşəkkür edirəm bura yığılan azərbaycanlılara. Yəni bu təşkilatlardan biri mənəm bu günlərim. Fərq edirəm ki, yəni bizim Azərbaycan xalqını sevən insanlar yəni buradadırlar. Hər kəs gələ bilmir. İndi birinin vaxtı olmur, birinin imkanı olmur. Amma yəni kim nəyi bacarıbsa buradadır. Yəni çox sevindirici bir haldır. Öncə təşəkkür edirəm onlara. Yəni problemimiz də budur ki, Azərbaycandakı olan haqsızlıqlar, siyasi məhbuslarımızla işgəncələr, Babək Həsənlidir, Rüstəm bəydir. Bunlara yəni bunlar bizim qazilərimizdir. Bunlar bizim başlazımızdır. Onlara biz baxıb fəxr eləməliyik ki, belə bir qazilərimiz var. Amma bizim hökumətimiz bizim qazilərimizi belə məhv eləyirlər. Onlara işgəncə verirlər. Yəni bunlara bax, bunları görəndən sonra heç kimiz qeyb qazi olmaq istəmir. Yəni onlar bu bayraqdan ötürü, bayraqdan da vuruşublar. Bu yaxınlarda 28 may tədbir oldu Məmməd Əmir Rəsulzadənə əlaqədar. Orada insanların əlindən bayraqları alıb qırırdılar. Amma halbuki o bayraqlardan ötürü bizim nə qədər insanlarımız, nə qədər şəhidlərimiz ölübdü. Bayraq uğrunda, torpaq uğrunda özlərini məhv ediblər. Təşəkkür edirəm. Təşəkkür. Polis təyin ordeni tutacaq bunlar. Əvvəl belə idi ki, oturma alan insanlar çox az gəlirdi, yəni oturma qədər şeydir. İndi baxırsan ki, yəni doğrudan da insanlar üçün başa düşüblər ki, sırf oturum üçün deyil bu. Yəni, məsələ nədən gedir? Məsələ ondan gedir ki, insanlar bir-birlərinə dayaq durmağı, bir-birlərinə dəstək durmağı. Biz başa düşürük ki, oradakı bir çox insanlar çıxıb deyə bilmirlər. Bizim də burada indi əsas məqsədimiz odur ki, biz orada dilə gətirilə bilməyən problemləri biz buradan daha rahatlıqla dilə gətirə bilirik. Biz daha, belə deyim, daha müstəqil olduğumuz üçün, daha azad olduğumuz üçün düz deyə başa düşürük ki, valideynlərimizə, buradakı insanların da çox ailə özlərinə, təziblər olur. Onu başa düşürük, amma başqa cür mümkün deyil. Bir mən dinlənməyim, bu dillənməsin, o birisi dillənməsin, həkim mənim nəyimə lazımdır, axırı nəyə gəlib çıxacaq? Bu şey biz bu dəyişiklikləri görürük, dünyada gedən dəyişiklikləri görürük. Ukrayna məsələsi var, Gürcüstan, ən aşağısı Ermənistanın özündə gedən bu demokratik dəyişikliklər. Bir dənə biz qalmışıq ortada, yəni ki, biz də bir çalışıb, vuruşub nəsə eləməliyik, nəyəsə nail olmalıyıq ki, biz də bu demokratik cəmiyyətin bir üzvü olmalıyıq. Çünki dünya buna doğru gedir. Dünya doğrudan da azadlıqlara doğru gedir. Diktaturaların ucaq sonu gəlməlidir. Gecə tez bu diktaturalara son qoyulmalıdır. Təşəkkür edirəm. Siz qorxmursunuz, polis maşınına söykənmisiniz, belə istirahat edirsiniz. Gəlib bu apararlar sizi polislə. Azərbaycan polisindən fərqli olaraq Alman polisi burada asayişi çox gözəl bu təmin edir, çox gözəl qoruyur. Heç bir maneçilik görəmdir. İnsanlar fikrini azad sürətlə deyir.
Və Alman polisi bir daha Alman dövlətini demokratikliyi göstərir. Yolda gələndə, demək belə deyək ki, ablava deyirlər də, yəni xüsusi yoxlama var idi. Bizim maşını saxladılar, sonra biz orada zarafatlaşdıq, sənət qaldı orada. Biz gələndə yadımızdan çıxsın sənət qalıb orada, portmanı. Bir də barın arxamızdan iki polis maşını gəlir, çox sürətlə. Gəldi bizə deyir, yaxın başqa bir dənə sadisi olur. Saxladı orada, gətirib portmanıya verir ki, bəs portmanıyanız qalmışdır. Yəni nə içindən pul götürür, nə bir dənə bir şey. Qaldıq maşını. Niyə Azərbaycan polisi belə eləyə bilər? Yox, Azərbaycan polisi əslində sizə nəşə qoyar ki, yəni bunun içində nəşə. Yəni olmaq polisi düz, səhv eləmiş, 50 km arxamızda yol gəlir. Gəlib maşını saxladı, verdi ki, bəylər də polis maşınına söykənərək istirahat edirlər aksiyadan sonra. Evet, polis maşını. Abi, polis maşını burada saxlayıb biz söykənərək. Kardeş, yine nesel söz demesi rüyayet oldu. Prosedur meselesi var ki, prosedurun sadeliği. Polise sadece haberdarlık edilsin ki, ben sabah filan yerde veya bir hafta sonra veya 10 gün sonra or icazə almırsan, yəni burada icazə söhbəti yoxdur. Xəbər edirsən. Xəbər edirsən ki, hə, bizim prosedur gör nə qədərsə, özə e-maillə eləmək olar və yaxud rəsmi məktubla eləmək olar. Və polis də sənə deyir ki, hə, yaxşı qardaş, mən gələcəm orada sənin yəni təhlükəsizliyini qoruyacam. Məsələ odur, gör prosedur nə qədər sadədir, prosedur nə qədər gözəldir ki, biz də məsələn rahatıq. Bilirik ki, burada provokatorlar ola bilməz, başqa bir şey ola bilməz, çünki polis həmin onun qarşısına alacaq. Məsələ odur. Təşəkkür edirəm. Bu qədər. Polislər də orada dayanıb. Dəyərli vətənlər, Düsseldorf şəhərindən bu qədər. Azərbaycanlı mühacirlərin, qaçqınların, didərginlərin dərdlərini, tələblərini eşitdik. Bəyənin, paylaşın, daha çox insan izləsin bunların dərdi. Az bütün Azərbaycana yayılsın. Artıq bütün dünyaya tanınır, yayılıb. Keçən il bildiyiniz kimi diktatoru tanıdı aksiyası bütün dünyada yayıldı və diktator tanındı. İlham Əliyevi silkələdi həmən aksiya. Almanya'nın Düsseldorf şəhərindən öpürəm hamınızı, Allah malında.